Başlayır çaynikdən pul fışqırmağa, qaqamın da beyninə qan fışqırır. Yəqin ki, elə məhz bu söhbətdən dolayı da bayaqdan bəri çaynikin lüləyi qaqaşa baxırmış. Bu söhbətdən sonra kişi oğlu gedir ev sahiblərinin yanına ki, qaqaşı söhbətə çağırsın. Amma qaqam qoyur, bu birisi qaqama aşırdır. Sonra da sumqadakı çayniki götürür əlinə və öz-özünə deyir ki, oy bilə, çaynikin yeri var, bu çaynik mənim olmalıdır. İş burasıdır ki, sən 2 gün qabaqda çayniki görmüşdün, onda niyə xoşuna gəlmədi, indi deyirsən ki, çaynik zor çaynikdir. Nəysə, qız qaqaşın əlindən alır çayniki, bunlar qayıdırlar evinə. Çayniki də yenə ortalıqda qoyurlar ki, kimsə gəlsə rahat götürüb oğurlaya bilsin.